وأن المساجد لله فلا تدعوا مع الله أحدا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. بس دمالي الشيخ الإسلام ابن تيمية رحمه الله هماوية رسالة سنة خماغده دوام ليدي والشيخ رحمه الله o vaxtki dəlilləri və s. hamısını gətirdi Allah subhantana sifətlərinə aid olan məsələləri, xüsusən Allahın səmada olması barədə. İndi sələflərdən gətirir. Sələflərdən və bu da mühümdir. Çünki keçən dəfə də dedik ki, məsələn, çox vaxt qardaşlar məsələn, dəlil gətirəndə tələbələri adlarını gətirirlər. Məsələn, deyir ki, de, filan qardaş dedi, filan qardaş. Məsələn, əks tərəf qəbul eləmir. Qəbul eləmir. Onun üçün gəlib əvvəlkilərin fikrini gətirmək lazımdır. Çünki bəzi insanlar elə bilirlər ki, bu əqidə yəni üç əsrdir yaranıb. Və ya məsələn, yəni sələflər belə olmayıb. Ona görə Şeyxülislam rahimehullah indi başlayır sələflərin sözlərini gətirməyə bu mövzuda. Allahın səmada olmağı barədə. Və biz deməli İbn Məcrushun rahimehullah onun bu mövzuda məktubunu oxuduq. Sonra şeyx deyir, indi ikinci dəlil sələflərdən. Deyir, və fi kitabi əl-fikhul əkbar, əl-məşhur ində ashabi Əbi Hənifə, əl-lədi rəvohu bil-isnəd ənə Əbi Muti, əl-həkəm ibn Əbdillə əl-bəlxi. Şeyx deyir ki, indi fikhul əkbar, Əbu Hənifədən gətirir dəlil. Əbu Hənifədən. Və fikhul əkbar Əbu Hənifənin, Əbu Hənifəyə nisbət olunan məşhur kitablardan biridir. Amma səhi budur ki, bu sənədin yoxlayanda gedib çatmır heç ona. Və fikr-ül əkbar iki dənə də ondan. Biri, Əbu Hənifə deyirlər, özü yazıb, biri də onun tələbəsi, Əl-Bəlxi adında. O yazıb. İndi şeyx, hər halda birinci, ola bilsin şeyx, Bəlxinin özü zəifdir. Bəlxinin özü zəifdir insan kimi, qaldı gələm kitabından danışaq. Baxmayaraq, Əbu Hənifənin tələbələrindən biridir və Əbu Hənifədən o fikr-ül əkbarı sual verib yazıb, sual verib yazıb, belə deyir, nəql eləyir. Baxmayaraq, sənədində söhbət var, söz söhbət. Və kitab, təbii ki, kitab məşhurdur, xüsusən də hənəflərin arasında, xüsusən maturidlərin arasında. Maturidlərin. Çünki indiki hənəflərə fikir versək, onlar əqidədə çoxsu maturididir. Maturididir. Məsələn, əşarilər gedir şafiilər. Məzhəbdə olan şafi gedir, məsələn, əqidədə əşarilər gedir. Və ya, məsələn, malikilər, əşarilərdir. Həmbəlilərdən də var. Amma əsasən hənəflər əqidədə onlar maturidilərdir. Və Fikhul Əkbar bir neçə dəfə yəni, çap olunub. Çap olunub və hətta şərhləri var onun. Hətta deyirlər ki, Maturidi özü onu şərh eləyib. Maturidi özü onu Fikhul Əkbarı şərh eləyib. Və Solla Molla Əli Qari, Əl-Hənəfi şərh eləyib və başqaları. Lakin kitabın Əbu Hənifə nisbət olmasında ixtilafdır. Qeyd etdiyi, çünki zəifliyi var. Hətta məsələn, bəzi alimlər deyiblər ki, bu kitab Əbu Hənifənin deyil, İmam Zəhəbi kimi. Deyib ki, bu kitab, yəni nisbət eləmək ona düzgün deyil. Və bəziləri ümumən nisbət eləyiblər. Bəziləri ümumən nisbət eləyiblər, həm Fikr-ül Əkbar məsələn, Əbu Hənifədən. Məsələn, Şeyxülislam özü, görürsən, burada da gətirir. Amma burada ola bilər, gətirməyində, müxalifə rədd eləyəndə istifadə eləmək olar bunu. Müxalifə rədd eləyəndə istifadə eləmək olar. Sonra İbn Əbil İz Hənəfi, o da nisbət eləyib ki, bu kitabı ki, Əbu Hənifəyə. Və Əbu Hənifə özü də, rahiməhullah, hicrətin 80-ci ilində doğulub. Sadəcə ixtilaf eləyiblə Əbu Hənifə tabiindir, yoxsa tabi-əl-ətba, tabiinlərdən sonra gələn nəsildir. Çünki bəzilər deyirlər ki, Ənəs ibn Məliki görüb sahabini. Əgər görübsə, tabiindir. Tabiin kimdir? Kim sahabini görüb? İman gətirib, o cürdə ölüb. Sahabi kimdir? Kim Peyğəmbər sallallarsını görüb? İman gətirib, o cürdə ölüb. Təbəli ətba da tabiini görənlərdir. İndi
Amma sübut olunmayıb da ki, Ənəs ibn Məliklə görüşməsi. Ona görə, yəni təbiilə ətba olmağı ixtilaf deyil, elhamdülillah. Və 80-də doğulub və 150-də dünyasını dəyişib. 150-də hicrətin. 150-də də Şafii gəlib. Məzhəbçilər aralarında görürsəm ixtilaflar var da söz-söhbətdə. Deyirlər ki, görürsünüz, Əbu Hanifəni, İmam Şafii gələn kimi qaçdı. Yəni öldü. Yəni belə fikirlər var. Məzhəblərin arasında özlərində ixtilaflar böyükdür. Hətta döyüşlər olub və s. Hətta bir-birlərinə qız vermirlər və s. Belə fikirlər, belə bir vaxtlar olub. Çünki əslində məzhəbçilik bölür, birləşdirmir. Və məzhəblərin özlərinin arasında bölünmələr çoxdur. Məzhəblərin özlərinin arasında bölünmələr çoxdur. Və Əbu Hanifə rahimehullah küfəli idi. Və bəzilər deyirlər ki, fars idi. Fars. Amma o birisi məzhəb alimləri, məsələn, indiki məşhur Əhməd, Şafi. Şafi Əhl-i Beytdən idi, ərəb idi. Əhl-i Beytdən idi. Əhməd də, o Malik də ərəb idi. Amma Əbu Hanifə rahimehullah o fars idi. Küfədən idi, küfəli. Həmçinin Bəlxi də, Əbülümuti Əl-Bəlxi, o da deməli, Bəlx deyilən bir yerdən idi. Hətta deyirlər ki, murciələrin başçılarından biri idi. İbrimayın onu barədə deyir ki, zəifdir. Ondan rivayət götürülməz. Və Əbu Davud deyir ki, onun hədisini tərk eləyiblər, çünki cəhmi idi. O da 199-cu ildə vəfat eləyib. Və Əbu Hanifə rahimehullah, yəni bəzi ona nisbət olunan məsələlər var. Hətta hakimə qarşı çıxmaqda. Çünki rahimehullah bəzi dövrlərdən keçib, mərhələlərdən. Onun mərhələlərində inqilablar və s. baş verirdi. Və olub bəzi fikirləri, lakin dönüb o fikirlərdən, çünki o fikirlər artıq nisbət olunmur birindən başqa. Birindən başqa Əbu Hanifə rahimehullah zahiri əməli imandan görməyib. Baxmayaraq deyib ki, əməl vacibdir, zahiri əməl. Amma imandan görməyib. Bu da müxalifdir icmaya, əhlüsünnə və cəmaya. Əhlüsünnə və cəmaya müxalifdir. Əməl imandan daxı. O deyib ki, zahiri əməl imandan deyil. Ona görə, məsələn, zahiri əməlləri hamısın gələndə, məsələn, Əbu Hanifəyə təkfir eləməyib. Məsələn, misal gətirmək olar namazı. Əbu Hanifə rahimehullah namaz qılmayan təkfir eləmir. Lakin burada bir dənə incəlik var da, qardaşlar. Bəzilə bunda azıb, səhvili, başa düşmür. İmam Şafii də namaz qılmayan təkfir eləmir. İmam Malik də, hətta İmam Əhməd də bir rəydə. Lakin İmam Şafii ilə İmam Malik, İmam Əhmədin hansı tərəfdən təkfir eləmir, o başqadır. Əbu Hanifə hansı tərəfdən təkfir eləmir, o tamam başqadır. Məsələn, Əbu Hanifə əslən namaz qılmayan nə üçün təkfir eləmir? Çünki əməli imandan görmür. Baxmayaraq deyir, namaz qılmaq vacibdir. Amma Şafi, Malik, Əhməd bir rəydə onlar deyirlər, əməl imandandır. Lakin ümumi dəlillərə baxanda, onlar dəlillərə görə deyiblər, kafir deyil. Çünki dəlillər var ki, kafirdir və həmçinin o tərəfdə də dəlillər var ki, göstərir ki, kafir deyil. Cəm eləyiblər və ona görə bu nəticəyə gəliblər. Ona görə Şeyx Rabi nə deyir, Hafizullah? Şeyx Rabi deyir ki, əgər şəfaət hədisi, bitaqa hədisi, bitaqa hansı ki, kitablar olacaq, 99 kitab, hamısı günah. Bir dənə lə iləhə illallahın qoyacaq, lə iləhə illallah ağır gələcək. Bitaqa, sonra 100 dəfəri öldürən. Deyir, bu və bu kimi hədislər olmasaydı, mən namaz qılmayanı təkfir eləyərdim. Lakin bunlar olmağı mənə saxlayır. İndi Əbu Hanifə, ona görə bəzi müasirlərdən, hizbilərdən,
Xavariciləri görmürsünüz? Xavariciləri deyirlər ki, kim namaz qılmır, qılmır, təkfir eləmir, murciədir. Onda onların sözündən İmam Şafii murciədir. İmam Malik murciədir. İmam Əhməd murciədir. Səhvdir. Hətta o Səfər Havali Zahirətül İrca risaləsi var. Şeyx Albani ircalıqda ittiham eləyir. Nə namaz qılmayan təkfir eləmir. Ha, namaz qılmayan təkfir eləmək, birinci bu Şeyx Albani ilə bağlıdır, bu sələflərdən gəlib. Aydın qardaşlar, yəni onların yanaşması ayrıdır, bizim yanaşmamız ayrıdır. Yəni, lakin bir incəliyi də var bu məsələdə. Əbu Hanifə qəlbi əməlləri imandan görür. Zahiri əməlləri imandan görmür. Amma deyir, vacibdir. Amma başqa nə deyilib onu barədə? İnşallah, onlar səhih deyil. İnşallah, dönüb onlardan, əlhamdülillə. Və xüsusən də o artıq qeyd olunmayıb kitablarda və əsasən bu iman məsələsindən başqa. Aydın qardaşlar. Deməli, şeyx deyir, indi gəlin oxuyaq risaləni. Şeyx Rüslan deyir, o vaxt deyir ki, Fikhul Əkbarda məşhur kitabda Əbu Hanifədən, xüsusən Maturidilərdə və həmçinin də Əbu-l-Muti Əl-Bəlxi qal. Əbu-l-Muti Əl-Bəlxi deyir, qal səəltu Əbu Hanifə. Əbu Hanifədən soruşdum. Əbu Hanifədən soruşdum. Ənil Fikhul Əkbar fəqalə, lə tükəffirənə əhədən bidəmb. Dedi ki, günaha görə heç kəsi təkfir eləmək olmaz. Yəni, bu sözdə biraz problem var. Bəli, günaha görə ümumən hə, amma elə günah var ki, təkfir oluna bilər. O da şirk. Şirk. Düzdür, biz böyük günahları sahiblərini təkfir eləmirik. Lakin istisna var. Məsələn, birdən şirk eləsə, hüccət qalxsa ona, bəyan olunsa, manilər, şərtlər aradan geçsə, təkfir olunur o. Aydındır. Sonra deyir, وَلَا تُنْفِي أَحَدًا مِنَ الْا۪يمَانِ بِهِ Həmçinin bu sözdə də, yəni elə çıxır ki, hər kəsi imansız demək və ya bir adama imansız demək olmaz. İmansız, çünki murciələrdə var belə şey. Günah imana təsir eləmir. Sonra nə deyir? وَتَأْمُرُ بِالْمَعْرُوفِ وَتَنْحَانِ الْمُنْكَرِ Yaxşı yola çağırıb, pis yoldan çəkindirmək və tələm ənnə mə əsabəkə ləm yəkun lə yıxdıyək və mə əxtəəkə ləm yəkun lə yusuyibək. Həmçinin nə başıva gəlirsə, yəni burada qədəri ispat eləyir, burada rədd eləyir qədərilərə qarşı. Rədd eləyir qədərilərə. Çünki hər şey Allah-u Teala'nın qəza qədərindən olur. Sonra nə deyir Şeyx Rahimullah? Və lə tətəbarrə min əhədi minə əsabi Rasulillah Uzaq düşmürük. Hamısını qəbul edirik. Burada rədd edirik xavaricilərə, rafsilərə. Və sonra deyir ki, وَلَا تُوَالِ اَحَدًا دُونَ اَحَدٍ Yəni, müsəlmanlar bir-birlərini valisidirlər, dostudurlar. وَاَنْ تَرُدَّ اَمْرَ Osman وَاَلِي اِلَى اللّٰهِ عَزَّ وَجَلِ Və əlinə Osman məsələsini Allaha tapışırmaq. Burada Şeyx Rahimullah işarə edir ki, murciyələr var qədim. Qədimdəki murciyələr fərqlənirdi sonradan gələn murciyələrlə. Sonradan gələn murciyələrin iman zad məsələsinə müzakirə edirlər. Qədimdə isə hansı əfzəldir, Osman yoxsa Əli? Aydındır, Osman yoxsa Əli? Ona görə şeyx işarə edir ki, Əbu Hanifə ki, Osmanla Əlinin məsələsini Allaha tapışırıq. Amma səhih budur ki, Əl-Hüsnü Vəl-Cəmaiyyə, xəlif, xilafət necə idi? Əfsəliyyət də o cürdür. Ən əfsəli Peyğəmbər sallallahu aleyhi ve sellem sonra Əbubəkirdir, sonra Ömər, sonra Osman, sonra Ali. Sonra şeyx deyir, qalə Əbu Hanifə, Əl-fikhul əkbar fiddin xeyru min əl-fiqh fil-elm, ləən yəfqəhəl rəcul keyfə yəbud rabbəhu xeyrun ləhu min ən yəcmal elm kəthir. Qalə Əbu Muti, Əl-Həkəmi ibn Əmədilləh, qultu əxbərini ən əfdəl fiqh, qalə təalləmə rəcul, الإيمان وشراء والسنن والحدود واختلاف الأئمة وذكر مسائل الإيمان ثم ذكر مسائل القدر والرد على القدرية بكلام حسن ليس هذا موضعه ثم قال قلت فما تقول في من يأمر بالمعروف وينهى عن المنكر فيتبعه على ذلك مناصا فيخرج على الجماعة هل ترى ذلك قال لا قلت ولما
وقد أمر الله ورسوله بالأمر بالمعروف ينهى النهي عن المنكر وهو فريضة واجبة. قال هو كذلك لكن ما يفسدون أكثر مما يصلحون من سفك الدماء. سورة الشيخ رحمه الله suallar verirler. Əbu Mutî deyir ki, məsələn, elə yaxşı sən deyirsən ki, insanları yaxşı yerə yola çağırıb, pis yoldan çəkə, əmr bil maruf və nəhy anil münkar. Elələri var ki, xavariclərə işarə edir ki, onlar hakimə qarşı çıxırlar, onlara deyəndə siz nə üçün belə eləyirsiniz? Deyir, əmr bil maruf və nəhy anil münkardır bu. Yəni, şeyx də Əbu Hanifə deyir ki, yox, səhvdir. Görürsən, şeyx Əl-Həm də qarşıdır, xavariclərə qarşı. Çünki nə üçün? Nəhy anil münkar və hava fəridatın vacibə. Sonra nə deyir? Şeyx deyir ki, onlar fəsad edirlər. İslah yerində isə fəsad edirlər. Qan tökülür. Haram, halal edilir. Hakimə qarşı çıxmağı fəsadları. Sonra qeyd edilir, xavariciləri öldürmək barədə. Var bağiləri. Xavaricilərin bağiləri kimlərdir? Amma baxmayaraq, bağilər də hakimə qarşı çıxandı, lakin xavaric adlanmayıblar. Bağilər onlardır ki, təkfir eləməyib çıxanlar. Hakimi kafir görmürlər. Allah ki, çıxırlar, məsələn, tutaq ki, benzin bağlaşıb və ya məsələn, tutaq ki, neçə telefon ixtira olunub. Hətta mənə yadıma gəlir, o müəllimlərdən biri danışdı ki, telefon birinci dəfə Saudiyada çıxanda bəzi qəbilələr qəbul eləmədilər, təkfir elədilər. Dedilər, Allahın hökmü verməməkdir bu, şeytandır. Bunları oxuyurdular, deyirdilər, bax, zəng eləyirdilər, baxın, məsələn, əlhamdülillah, görsə, eşidirsiniz, Quran, zat, qəbul eləmirdilər. Sonra hakim görürlər ki, bunlar artıq qəbilələr qalxır. Hakim yığır alimləri, deyir nə? Birindən başqa hamısı deyir ki, yox, döyüşmək, biri deyir ki, döyüş. Yoxsa yayılacaq fitnə. Döyüşürlər, döyüşürlər, biraz öldürəndən sonra biraz qaçırlar onlar hamısı, daha dalınca düşmürlər. Dalınca düşmürlər. Belə fitnə yatır. Bunlar bağıdır, lakin təkfir eləməmişlər hakimi. Aydındır, hakimi təkfir eləməmişlər. Baxilərlə inşallah xavaricilər arasında xavaric isə kafir eləyib çıxır. Deyib çıxır. Baxı təkfir eləməyib çıxır. Hansısa bir dünyalı məsələyə görə. Deyib. Sonra şeyx deyir. Və ilə an qal, qalə Əbu Hanifə. Əmmən qal, lə arifu Rabbi fissəmə o fil ard. Əbu Hanifəyə soruşdular ki, biri deyir ki, bilmirəm Allah səmadadır yoxsa yerdə. Dedi ki, kim belədirsə kafirdir. Əbu Hanifə deyir. Rahim Allah. İbn-i Teymi ona görə gətirir. Maturidi də bunu şərh eləyib, maraqlıdır. Necə şərh eləyib bu sözləri? Və li ənna Allahı yəqul, dəlil də gətirir Əbu Hanifə. Ər-Rəhmanu aləl ərşi istəvə. Tahə surəsi 5-ci. Və ərşi fəvqə səbə səmavad. Ərşi də 7 qat göylərin üstündədir. Sonra deyir, qult. Fə in qalə innəhu alə ərş istəvə. Və ləkinəhu yəqul, lə ədri ərş fissəmə ən fil ard. Birdən desə ki, ərşi istiva eləyib, yaxşı. Amma mən bilməm, ərş hardadır. Yerdədir, göydədir. Əbu Hanifə deyir, kafirdir bunu deyən. Lənnəhu ənkara ən yəkunə fissəmə. Çünki inkar eləyir Allah-u Teala'nın səmada olmağın. Lənnəhu ta'ala fi ələ iliyyin. Çünki Allah subhanahu ta'ala ən ucadadır. Tüm məxluqatından ucada. Lənnəhu yud'a min ələ, lə min əsfəl. Çünki dua eləyəndə də yuxarı dua eləyirlər, aşağı eləmirlər. Dəlillər gətirir, ha. Hərəkətlərdən də. Və fi ləfz, səhətü Əbu Hanifə, başqa ləfzdə Əbu Hanifədən soruşdum. Bəlxi deyir, ha. Deyir, Əbu Hanifədən soruşdum. Əmməni yəqulu, lə ərifu Rabbi fissəməm fil ard. Deyir, biri deyir ki, bilmirəm, Allah səmadadır yoxsa yerdə. Dedi ki, kafir olur. Qalə, li ənna Allah, çünki Allah talı deyir, Ər-Rəhmanu aləl arşı istəvə. Və arşı fəqə səbə səmavad. Qalifə innəhu yəqulu alə al-arşı istəvə. Ləkin lə yədiril arşı fil ardu ən fissəmə. Qal idə ənkara ənəhu fissəmə fəqət kəfər. Deyir ki, əgər inkar eləsə ki, Allah-u Teala səmada deyil, kafirdir. Subhanallah, Əbu Hanifə. Fəfi hədəl kələm məşhur ən Əbu Hanifə ən ində əsabi. Ənəhu kəfər al-vaqifə ləzi yəqul. Lə ədri Rəbi fissəmə ən fil ard. Fəkəyfə yəkunu cahid. النافع الذي يقول ليس في السماء أو ليس في السماء ولا في الأرض واحتج على كفره الرحمن على عرش استوى. Deyir, hətta Əbu Hanifə kim bu məsələdə diyansa, diyananlar var axı, əl-vaqifə və qafun, diyananlar, necə deyir, bilmirəm, kafirdir yoxsa müsəlman. Bilirsiniz kimdir, kimdən gedir söhbət. Bunlar vaqafdır, yəni diyananlar, dayanacaqda diyanlar gözləyirlər avtobusu, diyananlar. Yəni, nə belədir, bilmirəm.
Əbu Hanifə deyir ki, bilmirəm, samadadır, bilmirəm, yerdədir. Əbu Hanifə deyir, kafirdir. Deyir, İbn-i Teymiyyə deyir, bəs biri desə ki, samada deyil, deyilir. Hələn bu şəkiliyə təkfir eləyir. Qaldı ki, deyəndir ki, samada deyil. Dəlil də Ər-Rəhmanu ələr arşistəvə. Sonra deyir, və qalə və ərşu fəqə səbə səmavad. Və bəyyənə bi hədə ənə qalu Ər-Rəhmanu ələr arşistəvə. Yübəyyən ənə Allah fəqə səmavad fəqə ələr arş. Və ənə l-istəvə ələr arşı dəllən ələ ənə Allah bi nəfsi fəqə ələr arş. ثم إنه أردف ذلك بتكفير من قال إنه على العرش استوى لكن توقف في كون العرش في السماء أم في الأرض قال لأنه أنكر أنه في السماء لأن الله في أعلى إليين وأنه يدعى من أعلى لا من أسفل وهذا تصريح من أبي حنيفة بتكفير من أنكر أن يكون الله في السماء واحتج على ذلك بأن الله في أعلى إليين وأنه يدعى في أعلى لا من أسفل وكل من هاتين الحجتين فطرية عقلية فإن القلوب مفطورة على الإقرار بأن الله في العلو وعلى أنه يدعى من أعلى لا من أسفل وقد جاء اللفظ الآخر صريحا عند ذلك فقال إذا أنكر في السماء أنه في السماء فقد كفر أبو حنيفة رحمه الله Deyir, əgər inkar eləsə ki, Allah təala səmada deyil, kafirdir. Bunlar hamısı fikr-i əkbardadır, qardaşlar. Sonra deyir, Və rəvə hədə ləfz bi isnəd ində ənhu şeyhul İslam Əbu İsmail Ənsari Haravi Kitabul Faruq. İndi Haravidən misal gətirir. Əbu Hanifədən qutardı. İbn-i Məcusundan gətirdi. İndi Əbu Hanifədən gətirdi. İndi Haravidən gətirir. Kitabul Faruq, Faruq kitabından Baxmayaraq, hal-hazırda kitab yoxdur. Lakin Zəhəbi, bəzi alimlər orta əsrlərdə hicrətdən deyirlər, o kitabı oxuyurduq. Faruq. Orada da indi gətirəcək Haravidən. İnşallah bu qalsın gələnlər üçün bizə. Yaxşı qardaşlar, Allah Şeyxül İslamə rəhmət eləsin. Allah bizə şifa faydalarından etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.